ziyaretçilik. Yani diplomatiyamız burada ölüdür. Orada tapılmır ki, bunun fatihası olsun. Diplomatiyamız BMT Təhlükəsizlik Şurasının sesiyasını doğmalıydı. Oradan səsimiz gəlməlidir. Avropa institutlarında, demokratik təhsilatları, beynəlxalq qurumları qaynatmalıyıq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamlı Yemindir. Qonağım isə Borçalı İsmail Birliyinin sədri, İsmail Siyasi Xadim, Həkim Zəlimxan Məmmədlidir. Zəlimxan bəylə bugün bir sıra məsələləri, o cümlədən Gürcistanda oktyabrın 2-sində keçiriləcək yerli seçkiləri, Qarabağ ətrafında gedən prosesləri, İranın Xəzərdə Azərbaycanla Türkiyənin birgə hərbi təlim keçirməsinə etirazını və ölkədə məmur özbaşınalığı, korrupsiya ilə bağlı məsələləri müzakirə edəcək. Zəlimxan bəy, xoş gördük sizi. Xoş gününüz olsun bəy. Təşəkkür edirəm. Zəlimxan bəy, bildiyiniz kimi oktyabrın 2-sində Gürcistanda yerli seçkilər keçiriləcək. Yəqin ki, məlumatınız var, keçmiş Gürcistan prezidenti Mixail Saakaşvili bu seçkilər zamanı Gürcistana gələcəyini açıqlayıbdı. Hətta həbs olunsa belə bunu bəyan edibdi. Sizcə Saakaşvilinin Gürcistana seçkilər zamanı gəlməsi seçkilərin nəticələrinə bir təsir edəcəkmi? Təbii, Mixail Saakaşvili, onu altını çizərək qeyd eləmək lazımdır ki, postsovet məkanında demokratiya keçidin, avtoritar sisteminin demokratiya keçidin klasik modelini təqdim edib. Və o zaman-zaman yazılacaq və bu modelin özəllikləri əsasən də diktatura və ya da avtoritar idarə etmə sistemlərindən demokratiya keçid üçün tətbiq oluna bilər. Və bugünləri klasik Avropa demokratiyasının tətbiqi, baxarsan ki, postsovet məkanında xeyli problemlərlə üzləşir. O baxımdan Saakaşvili təsadüfi şəxsiyyət deyil və dünyanın diqqətini Gürcistanda apardığı islahatlarla hakimiyyətdə olduğu dönəmdə bataqlıqlar içərisində inləyən Gürcistandan sivil bir Gürcistan quran bir liderdir və bunu etiraf edirlər. Hətta bunu Ukrayna kimi bir dövlət artıq ayrı-ayrı prezidentlər hətta bunu islahatçı lider olaraq postlar təklif edirlər, görəvlər verirlər və bunun özü deməyə əsas verir ki, Saakaşvili həm də diqqət mərkəzindədir. Avropa institutlarının, demokratik dünyanın diqqət mərkəzində olan, novator, yorulmayan, hələ enerjisi olan bir liderdir. Və Gürcistan, təbii ki, Gürcistan İvanişvili dönəmindən onun qoyduğu, yəni Saakaşvili qoyduğu demokratik xəttindən sapan bir yol tutdu. Və bütün hallarda Gürcü siyasilərinin, politologlarının yalancısı olaraq deyim ki, onun kapitalının əhəmiyyətli bir hissəsi Rusiyaya bağlıdır və Rusiyanın siyasi xəttinin Gürcistanda yenidən bərqərar olması və Saakaşvili xəttini sıxışdırmaq üçün bu görəvli İvanişvili iqtidarı. Və təsadüfi deyil ki, demokratik, dinc demokratik qaydada hakimiyyəti təhvil vermək ənənəsinin əsasında Saakaşvili qoyub, onu da bilək. Və ondan sonra Borçalı cəmiyyəti ona məsələn demokratiyanın dostu ödülü ilə təltif edib. Biz onu hələ təqdim eləməmişik, amma eləyəcəyik və zaman da göstərdi ki, biz haqlıydıq, yəni biz prosesə qiymət verdik. Bu günlər onun təkrar Gürcistana dönüşü labid görünür. O cümlədən mənim də dönüşüm, mən elə gəlir ki, çox vacib məsələlərdən biridir. Biz ikimiz də eyni ildə, eyni zamanda saxta argumentlərlə, deməli, öz yurdumuzda, o isə öz vətənindən tədərgin saldı. Yəni bu, onun üzərində olan cinayət məsələsi saxtadır, quramadır və fundamental əsas olmayan bir şeydir. O baxımdan onun geri dönməsi Qafqaz Respublikalarında xüsusilə demokratiyanın avanqarda olan Gürcistanda demokratiyanın yenidən çiçəklənməsi və NATO-ya inteqrasiya üçün sürətli bir prosesin başlanğıcı ola bilər. Onun yəni personası bütün hallarda Gürcistanda siyasi alovu qızışdıracaq və siyasi mübarizəyə yeni mərhələyə qədəm qoyacaq. Yeni bir ola bilər ki, inqilabi bir prosesin rəfəsini yaşaya bilərik və bu təbii ki, həm də Azərbaycana təsir eləyib, həm də Ermənistana təsir eləyən bir proses ola bilər. Həbs oluna bilər, amma eyni zamanda mən özəl bir yazı da yazdım Facebook səhifəmdə, soydaşlarımız və ya da birbaşa müraciətim də oldu. Soydaşlarımız bu prosesə bir yana qalmamalıdırlar, demokratiyanın yanında olmalıdırlar, demokratiya mücadilə verməlidirlər. Onun gəlməsi Gürcistana reallaşarsa, mən elə gəlir ki, reallaşacaq, artıq qəti söz verib, həbs olunma təhlükəsi var
Və həbsin özü əlavə bir gərginlik yaradacaq. Və həm də biz nəzərə alaraq ki, Avropa İttifaqı ilə Gürcüstan arasında müəyyən protokollar imzalanıb, demokratik keçidlə bağlı, seçkilərin dinc demokratik qaydada keçirilməsi ilə bağlı, bu həm də milli qüvvələrin, sıxışdırılan milli qüvvələri yenidən revanş götürür Gürcüstanda yarımçıq qalmış demokratiya yolunu davam etdirməyə bir təkan verə bilər. Onda soydaşlarımıza istəyiniz nə olur ki, siz Gürcü xalqının yanında, milli qüvvələrin yanında Saakaşvili həbs olacaq, sonra çıxarılması və yenidən deməli rehabilitasiya olunub, həm də onun üzərində cinayət, saxta cinayət işi ki var, onun ləğv olunması istiqamətində mübarizə qoşulmalıdırlar. Ne düşünürsünüz? Normal demokratik şəkildə Gürcü xalqı bu yerli seçkilərdə qalib gələ bilər mi? Yox, deyə bilərim. Niyə görə? Mən bir başqa prosesin içində izləyənlərdən, məntəqələrdən, informasiya alan nümayəndələrdən biriyəm ki, keçən dəfə parlament seçkilərində, bələdiyyə seçkilərində ən azı bizim birbaşa diqqət mərkəzində olan Kremokratiya Borçalı bölgəsində çox biabırçı formada uzunlar. Amma saxtalaşdırmalar, seçkiləri əl almaq, pulla əl almaq, yəni müxtəlif ərzaq məhsulları əl almaq, bunlar da kömək eləmədi. Və təsəvvür edin ki, elə məntəqələr, elə kəndlər var ki, orada hakimiyyət 4-də 3 qədər uzdu müxalifətə və orada da Saakaşvili personası mühüm rol oldu. Yəni, səs vermə o istiqamətə meyilləndi. Mən elə gəlir ki, hakimiyyət Rusiyaya, Rusiya yanlı olduğu və Rusiya platformasına uyğun fəaliyyət göstərdiyi üçün, siyasəti də ona uyğun qurduğu üçün, bir missiya daşıyıcısı olduğu üçün demokratik seçkilərdən qorxur və maksimum çalışacaq ki, seçkiləri saxtalaşdırsın. Amma seçkilərin saxtalaşdırılması Gürcüstan iqtidarının ümumiyyətlə beynəlxalq qurumlarda, xüsusilə demokratik təsisatlarda birbaşa gələcək siyasi karyeralarının tamamilə alt-üst olması demək ola bilər. O baxımdan saxtalaşdırmaya qarşı dirəniş isə prinsip məsələsi, ardıcılıq məsələsi. Yəni mən yenə də artıq Gürcüstan siyasiləri bir hakimiyyətin dəyişməsi, bələdiyyələrdə ciddi məşqlər keçiblər. Hər halda Azərbaycan deyil, orada fərqli bir mühit var. Bu saxtalaşdırmanın qarşısını almaq üçün Avropa institusları ilə bir yerdə birgə fəaliyyət göstərəcəklər və mən elə gəlir ki, bu etapda, bu mərhələdə Gürcü arzusunun sakit, rahat bir formada sandıqdan çıxması mümkünsüz görünür. Zəlmxan bəy, Qarabağ məsələsinlə bağlı da bir fikirlərinizi almaq istərdim. Bilirsiniz ki, Qarabağın dağlıq hissəsi hələ də işğaldan azad olunmayıb, 4 rayon. Bəli. Bu problem olaraq Azərbaycan istimaiyyətini daim narahat etməkdədir. Hər zaman müharibədən sonra da həm Ermənistan, həm də Azərbaycan tərəfindən müharibə ritorikalı fikirlər də səslənir. Bu fikirlərə əsaslansaq, sizin düşüncənizi də bilmək istəyirdik ki, Qarabağın bu dağlıq hissəsi müharibə yolu ilə azad olunacaq, yoxsa diplomatik yolla həll olunacaq bu məsələ? Ən böyük, məsələ, tarixi cinayət suverenliyimizin pozulması. Xata deyə bilərik, cinayət deyə bilərik, böyük bir səhif deyə bilərik və gizli anlaşma deyə bilərik. Hara deyirsən deyək, Rus qoşunlarının Süleymanlı adı ilə Azərbaycana yerləşdirilməsi Azərbaycanın suveren hüquqlarını ciddiliklə tapdalamaq demək. Başqa bir dövlətin qoşunu sadəcə gecə imzalanmış bir bəyanatla, o bəyanat da Putinin diktəsi ilə elan olunduğundan fərqli maddələr əlavə olundu, elan olunan maddələr çıxarıldı, şifahi razılaşmalar var idi ki, Qıdalı Qarabağ, Muxtar vilayət məsələsi bitdi, arxıra getdi, prezident ona arxayın oldu, cəmaata bəyanatlar verdi, artıq status məsələsi bitdi və yaxud da biz suveren hüquqlarımız tam bərpa olunur. Bunlar saxta oldular və Azərbaycan ciddi şəkildə öz altına Prezidentin imzası ilə bir təsir gücü güclü olan bir mina basılıb. Bu da Saakaşvilinin deyimidir. Mən də ifadə eləmişəm. O, biraz başqa bir formada. Bu minanı zərərsizləşdirmək Azərbaycan cəmiyyətinin və siyasilərin qarşısını tutan ən böyük vəzifələrdən biridir. Və biz hamı etiraf edirik. Azərbaycanın hakimiyyətinin bütün qolları rusofillərlə zəngin. Parlament olsun, prezident aparatı olsun, hökumət olsun, icra başçıları olsun. Özləri də etiraf edirlər, 5-ci kolon deyirlər. 5-ci kolonun rəhbərini zərərsizləşdirməkdə acizdir, yəni imza verən prezidentdir. Mən hər zaman
bir xətt uğrunda mübarizə aparmışam ki, prezidentin səlahiyyəti, şəxsiyyətiylə işim yox. Səlahiyyəti və imzası var. Bu imzanı xeyrə işlətmək lazımdır. Biz Qarabağ məsələsində, Qarabağ probleminin həll olunmasında o imzanı xeyrə işlədə bilmədik. O imza düşmənin nəfinə işlədi və hansı ki strateji olaraq Qafqazı özünün təhlükəsiz zonasına elan edir, söhbət Rusiyadan gelir və onun üçün hakimiyyətdə dinç qaydada bizimkilər görünənlər, amma mahiyyət qafalar, Rus qafalardır, Moskvadan idarə olunan qafalardır. Amma əlavə olaraq biz deməli onlara dəstək üçün ordunu Azərbaycanı yeritdik. Görürsünüz, orada sülh məramlı missiyadan tamamilə uzaq bir işlərlə məşğuldur. Hətta onu bəhbəhlə tərifləyən və dəvət edən prezidentin özü də başladı danışmaları. Onlar missiyalarından kənara gedirlər, amma çox qorxaq ifadə elədi, cəsarətli ifadə eləmək lazım idi. Və maddələri pozulduğuna görə sülh məramlı missiyasına tutan verilməli, yəni o imzasından imtina eləməli idi. Biz nə qədər ki bunu uzadacağıq, onun bütün parametrləri ilə yerdə erməni dəstələri formalaşdıracaq. Hətta yerdə Azərbaycanda azərbaycanlılardan ibarət mobil qruplar formalaşdıracaq. Cəsus səbəkələri işə salacaq. Diversiyalar Azərbaycanda baş alıb gedəcək. Fikir verin ki, Azərbaycanda müstəqil tənqidi media yeni-yeni cücərməyə başlayır. Artıq onun üzərində ciddi təqib kampaniyaları işləyir. Bir, mediamız yoxdur. Media məhvuluqdur. Azad mətbuat məhvuluq, qəzet yoxdur. Jurnal, qəzet, bu şeylər artıq oxunan bir məhsula çevrilmir. Yəni, insanları qida verən bir şey deyil. Nə, o nə üçün elə olur? Ağlımız yoxdur mu? Bilmirik ki, bu lazımdır. Bu, deməli, cəmiyyətləşmə prosesinin əsas atributlarından biri özümüzdən istehsal olunan informasiyalar vasitəsilə özümüzün formalaşmağımızdır. Amma Azərbaycana informasiyalar Rusiya mətbuatından, Ermənistan mətbuatından, İran mətbuatından tərcümələr vasitəsilə təqdim olunur və bu ciddi bir xatadır. Ona görə də mən Qarabağ probleminin həll olunmasını haqqında bəyanatlar ritorikdir. Amma təbii ki, o dağlıq hissəti, aral hissəti, digər işğal olunmuş ərazilər azad olunub, orada da torpaq var. Torpağın üstündə tikili yoxdur. Yəni, Azərbaycan artıq investisiyaları qoyur, artıq milyardları keçən investisiyalardan söhbət gedir, amma insan yoxdur. Biz insanla Qarabağ problemini bugün həftədə bəlli siyahlar tutub və siyahlarda gedənlərin də qulağına pıçıldıya-pıçıldıya Şuşaya gedib, deməli, Vaqifin məqbərəsini ziyarət eləməkdən ibarət deyil. Bizim artıq toplu olaraq qaçqınların geri qaytarılması kampaniyası, qaçqınların özlərinə, öz evlərinə tikmək imkanlarını verməliyik. Və binalar təmizləndi mi görəsən? Mina kampaniyası var idi. İndi binalar təmizlənibsə, icazə verin, cəmaat getsin, öz torpağını göstərin və o torpaqda pulunu verin ona, parasını verin ona, proyektini təsdiq edin, normal bir plan verin, hər öz evini tiksin, öz həyətini tiksin. Bu, Qarabağ kimi aqrar sektorun inkişaf eləyəcəyi bir yerdə ağlı kəndlər, filanlar, bunlar ağlı söhbətlərdir. Bunlar ağlı kəndi olmur, aqrar sektor inkişaf eləməlidir. Əkinçilik, maldarlıq inkişaf eləməlidir, heyvandarlıq inkişaf eləməlidir. Ona görə də mən indiki zamanda Rusiyanın burada olması nəyi həll edir? Ermənistanı stimullaşdırır, Dağlıq Qarabağ statusu məsələsini bu konuda becərir və Arayıq Aritunyan kimi axtarışa verilmiş canini bəsləyir. O cümlədən İranla iş birliyində Azərbaycanın suveren hüquqlarını təhdid eləmək imkanlarından bəhrələnir. Azərbaycanın özünün müstəqil qərarlarına hökmən ironik yanaşır və yaxud da ona qarşı adekvat tutaq bu təlimlərlə bağlı bir sıra uyğun olmayan addımlar, uyğun olmayan bəyanatların atılması Azərbaycanın ümumiyyətlə danışma deməkdir. Mən nə deyəcəm, onu eləyəcəksiniz. Nə tür biz platformanı qoymuşuq və gizli razılaşmışıq, o razılaşmalar ola bilər. Amma bütün hallarda biz mənəvi psixoloji üstünlüyümüz oldu bu müharibənin. Oldu ki, biz qalib gələ bilərik, biz döyüşə bilirik, millətimiz geri gələn səfərlər oluna bilir və biz indiki zamanda bir Rusiya yox, Ermənistanın bir zamanları başnazirinin bəyanatı var idi ki, biz Azərbaycanla iki tərəfli danışıqlara razıyıq, artı ondan imtina elətdirir. Deyir, ona da deyir ki, sən eləməklə, sənə bunu eləyə bilərəm, 102-ci hərbi bazayla. Ona görə də mən indiki zamanda Dağlıq Qarabağ problemi həll olunur və yaxın perspektivdə bu gedişlə həll olacaq, ona inanmıram. Onun üçün millətin iradəsi çox önəmlidir, onun üçün siyasi qüvvələrin iradəsi çox önəmlidir. Ya prezident özü bu təşəbbüsü götürüb, hamını toparlamalıdır və bir dirənişimizi göstərib, 5 il tam olmamış Rus qoşunlarının etdiyi xatalara görə Azərbaycanda sülh məramlı missiyadan məhrum edilməsi və tərk edilməsi məsələsini qaldırmalıyıq, ya da hakimiyyətin
yenilənməsi, hakimiyyətin dəyişməsi məsələsi siyasi gündəmə gəlməlidir. Zeynəb xan bəy, bəzi siyasətçilər müharibə ritorikalı fikirlərin səsləndirilməsini yanlış hesab edirlər ki, bir balaca qığılcımdan müharibə törəyə bilər. Yəni, məsələyə çox diplomatik yanaşmağı, ustalıqla yaxınlaşmağı söyləyirlər. Bu yanaşma sizcə doğrudur mu? Yəni, belə düşünmək olar mı ki, ermənilərlə, sülhlə uyğun bir dildə bu problemi həll etmək olar? Bəy, bizim, məsələn, ilki zamanda mən də müharibə təbliğatını doğru bilmirəm. Yəni, Azərbaycanın milli maraqlarını hesablasaq, bugünkü gündə Azərbaycana bu lazımdır. Yəni, artıq olan baş verib, mən dedim də, onun adını nə qoyaq? Bir, suveren hüququumuz tapdalanıqdır və bir irticaçı hüququ Azərbaycandadır. O, ixtiyar zaman part deyə bilər, onun partlamasını səsi müxtəlif yerlərdən çıxa bilər və ona görə də Ermənistanla və Azərbaycan arasında birbaşa danışıqlar formatına keçib və yaxud da Ərbolanın təklif etdiyi altılıq formatı üzərində işləmək, yəni diplomatiyanın daha güclü işə keçməsi Azərbaycanın milli maraqlarına daha çox uyğun verir, uyğundur, nəinki müharibə ritorikası. Niyə görək? Rus qoşunları oradadır. Ortalama 10 min rəqəm deyirlər, 6 min rəqəm deyirlər, 15 min deyənlər var. Bunlarla biz Dağlıq Qarabağda müharibə eləməliyik. Biz Dağlıq Qarabağ ermənilərinin əksinə inandırmalıyıq ki, Ruslarsız onlar Azərbaycanda daha rahat vətəndaş hüquqları təmin oluna bilər və yaşaya bilərlər. Və Azərbaycanın suveren hüquqlarının pozulduğu bir ərazidə kimisə rahatlığı yoxdur. Biz antiterror əməliyyatlarına anklav olaraq Dağlıq Qarabağ 4 rayon miqyasında aparmaq imkanlarımızı ölçüb biçməliyik. Ona görə də o Rusiyanın maraqlarına uyğundur bir, Ermənistanın maraqlarına uyğundur iki, Ermənistanda revanş istəyən rusofillər var, Xoşaryanlar, Sarkisyanlar var. Onların yenidən siyasi səhnəyə gəlməsi və Rusiya xəttinin yenidən Ermənistanda avtoritet olmasına nail ola bilərlər. Azərbaycanda isə xaotik bir durum yarada bilərlər ki, bu xaotik durum Azərbaycanın milli maraqlarına uyğun deyil. Ona görə Rusiyada seçkilər olacaq, bu seçkilərin nə ilə nəticələnəcəyini və dünyanın buna mövqeyini, o cümlədən Pakistan, Türkiyə, Azərbaycan arasında diplomatik əlaqələr, hərbi sahədə əməkdaşlıqların dərin xətt üzrə getməsi, hətta üç dövlətin, biz əvvəllər iki dövlət deyirik, üç dövlətin ən azı təhlükəsizlik məsələlərində, Azərbaycanın suveren hüquqlarının təmini məsələsində konfederativ modeldə əməkdaşlığı, yəni birliyi mümkündür. Konfederasiyanın bir formatını indi hava suçma Azərbaycanın lazımdır. Ən azı Türkiyə ilə. Türkiyə ilə iki tərəfli dövlətlər arası müqavilə imzalanmalı. Referendum lazım olar, referendumla keçirmək olar, amma qanunvericiliyimizdə parlamentdə müəyyən məsələləri həll edib və konfederativ dövlət modelinə keçidin əsasını qoya bilərlər. Artıq o əsas qoyulur. Müdafiə məsələlərində, Şuşa bəyənnaməsi ilə qoyulur, mesajlardır, Şuşada konsulluğun açılması ilə qoyulur, mesajlardır, amma biz ləngiyirik, ləngiyirik, bizim yəni, diplomatiyamız bu dəqiqə ölüdür. Yəni, diplomatiyamız elə bil ki, ölüb, bunu Səlman deyilinədir, molla tapılmır ki, bunun fatihəsini oxusun. Diplomatiyamız BMT Təhlükəsizlik Şurasının sesiyasında olmalıdır, oradan səsimiz gəlməlidir. Avropa institutlarını, demokratik təhsilatları, beynəlxalq qurumları qaynatmalıyıq. Rəhmətli Tofiq Qasımov bu. Biz turist qoymuşdular adını indiki komanda və Rusiyanın apardığı təbliğat edir. Tofiq Qasımov Azərbaycanda oturmalı deyildi. Tofiq Qasımov gerçəkdən rəhmətlik məhz Elçi bəyin təkidi ilə xaricilər naziri olaraq BMT-dən çıxırdı, Strasburqdan çıxırdı, Avropa Şurasından çıxırdı, Azərbaycanın haqq səsini çatdırırdı və nəhayət BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinin əhəmiyyətli hissəsi və Ermənistanın işğalçı o kimi tanınması məhz həmən qətnamələrdə əksini tapıb. Amma Azərbaycanda Xarici İşlər Nazirliyi, diplomatiya, bu şeylər yoxdur. Niyə İlham Əliyev BMT Təhlükəsizlik Şurasının sessiyasında getməyib? Niyə getməyib? Biz ona görə ki, Azərbaycan işğal olunub. Azərbaycanda bir ikinci bir qoşun var. O qoşunun mahiyyətini orada demək lazımdır, dünyaya bəyan eləmək lazımdır. Azərbaycanın strateji olaraq siyasi kursunu o tribunada bəyan eləmək lazımdır. Yəni bizim bir ingilis dili bilir, rus dili bilir, başqa dillər də bilir, bilmirəm, yəni bizim dili də bilir. Amma bu dilləri bilən Saakashvili qədər olmadı, BMT Təhlükəsizlik Şurasının onun bir məşhur çıxışı var. Ən azı deyək ki, dünyaya bir demokrat təhsil keçirəm və dünyada imicini qaldıraq. Və biz ona görə də biz Putin də getmir, İlham Əliyev də getmir, Ərdoğan gedir.
Ola bilər bizi təmsil eləsin. Yox, dövlətin başçısı, xarici naziri o auditoriyalarda hökmən olmalıdır. Bizim niyə görə? İşğal eləyiblər. Və həm də bizi ədalətsiz çıxardırlar. Yəni biz Ermənistan arasında müharibə aparmırıq ki. Biz tarixdə olan ədalətlər var, kommunikasiyalar var. Bəyanatda əksini tapan maddələrin yerinə yetirilməsini istəyirik. Başqa bir şey də istəmirik rəsmi olaraq. Ona görə də bizim yenə də gəlir yox şeyin üzərinə. Biz nə yenəməliyik sual ola biləcək ki, biz təbii ki yenilənməliyik. Ya prezident yenilənməlidir, tək olaraq ətrafında milli qüvvələri yığmalıdır. Əvvəlki cəsarətini 44 günlük savaş müddətində göstərib, Rusiyada dirsəyini göstərməlidir və demokratik tutumunu elan etməlidir. Və ya da islahatlar paketini elan etməlidir ki, mən bunu buradan başlayıb bura gedəcəm. Bunlar olmayacaq halda mən onu istəyirəm ki, Azərbaycanda siyasi qüvvələr təməlsüzləşəcək və siyasi qüvvələr ciddi şəkildə Azərbaycanda hakimiyyətin yenilənməsi prosesinə qoşulacaqlar. Hakimiyyətin dəyişməsi, yenilənməsi və dinc demokratik qaydada prezident hakimiyyətinin yenilənməsi, parlamentin yenilənməsi uğrunda bir mübarizə olacaq. Təbii ki, Haqq Ədalət Partiyası mənim Dalı Bəlisinin sədriyəm. Orada da təkliflərimizi vermişik. Bir də təkrar eləyirəm. Etimad hökuməti liyasını təklif elədik. Yəni ona görə gərginliklər olub, aləm qarışır, təxribatlardan sonra düşünməməli, biz indi düşünməliyik. Yəni bu mesajlarımız dövlət başçısınadır və rəsmi siyasi kursu yönədənlərədir. Dediniz ki, diplomatiyamız ölübdür, Xarici İşlər Nazirliyi yoxdur. Hazır ki, nazir Ceyhun Bayramovun fəaliyyəti sizi qan etmir? Qətiyyən qan etmir, bəyim. Dediyim kimi, Ceyhun Bayramov, torpağımız işğal olunub, torpağımızda yad qüvvə var və separatçılıq elementləri yenidən cücərir. Çatışma təhlükələri var Ermənistan-Azərbaycan arasında Rusiya vasitəsilə, İran vasitəsilə, hətta bunu da deyək. Və hətta İranın baskısı bir tərəfdən. Rusiyanın baskısı bir tərəfdən, Ermənistanın baskısı bir tərəfdən. Hələ mən gizli bir formada bunlarla iş birliyi olan PKK-nın uzantılarını demirəm, FETÖ-nun uzantılarını demirəm. Biz bunlara gələndə Azərbaycan diplomatiyası ən qabarıq yerdə görünməli və dinc durmamalıdır. Məsələn, bir Hikmət Hacıyevi görürsünüz, bir təqdir edirik bir yeri gələndə. Niyə görə? Millətə yaxın ritorika ilə, dillə, səmimi danışdı və millət onu qucaqlayır. Yəni, bu adam yaraşıqlərdə bir tapşırıq verəcək falan yerdə durur. Mən diplomatlarımızla söhbət edirəm ki, məsələn, xarici ölkələrdə səfərlərimiz, məsələn, Avropa ölkələrində də qəbullarımda olmuşam, səmi söhbətlərimiz olur. Niyə dinç durursunuz? Niyə burada mətbuat konferansı eləyin, Azərbaycanı çatdırın? Deyir, bizə deyirlər, oturun. Biz nə zaman desək, bunu deyim və o deməsə də oturun, orada işimizə məşğul olun. Yəni, bu bizim yaxın qonşularımız və uzaq qonşularımız olan diplomatlarla, səfirlərlə görüşlərinə gəldi. Həmən postulatdan kənara çıxmamış. Və biz profesionallıq diplomatiyada, xarici siyasətimizdə çox önəmlidir. Biz yenə deyirəm, yatıb gözləməliyik ki, Rusiya bizə pay verəcək. Rusiyanın Azərbaycana 200 yıl uzanan əlinin arxasına qan var. İstila var və Azərbaycanı bölüb parçalamaq və Azərbaycanı tamamilə ram eləyib özünün deməli ayaqları altına atmaq var. Rusiyanın başqa bir istəyi yoxdur. Dediniz PKK uzantılar var. Azərbaycanda da fəaliyyət göstərir mi PKK uzantılar? Yəni, mən görürsən, onu gizli dedim. Yəni, zahirdə görünmürlər. PKK-da, FETÖ-nun da burada uzantılar var və o bizim Milli Təhlükəsizlik orqanları, əşkəşfiyyat orqanları bundan məşğul olmalıdırlar. Biz hər halda bildiyimiz informasiyalar və yaxud da yayılan informasiyalar əsasında gəldiyimiz qənaətdir. Azərbaycan özünün təhlükəsizlik zolağını müəyyən eləməlidir. Azərbaycan Qafqazda hara qədər nə istəyir? Yəni, əslən, dövlətlərin xarici siyasətinin kontrollarında bu çox önəmlidir. Bizim Gürcüstan münasibətimizdə hara qədər istəyimiz var, nə istəyirik? Orada soydaşımız var, Dərbənd Rusiya ilə, Dərbənd var, Dərbənddə soydaşlarımız var. Ümumiyyətlə, Qafqaz, Şimali Qafqazda bunlarla bizim siyasətlərimiz, İranla, İrana yönəlik siyasətimizin kontrolları nədir? 35 milyon soydaşımız kifayət qədər təməl hüquqlardan məhrumdur və bizim FETÖ-nun Azərbaycanda alt yapıda olması və ya da SOKAR-ın birbaşa həmən düşərgələrlə iş birliyində olması tarixi var. İmtina elədilər görəsən. Və ya da Mübariz Mənsumovun başına gələnlər nə ilə bağlıydı görəsən. Görürsən, bala-bala çıxırlar bu şeylər. Biz buna görə kriminallaşmış bir struktur milli maraqları qorumaqda maraqlı deyil. Milli maraqları təhdid edən qüvvələrə daha yaxın davranırlar ki, milli iradə önə çıxmasın. Və bu günlər Azərbaycanda konsepsiya belədir. Çox acikətə konsepsiya belədir. Və bizim millətin içərisində, məsələn, bəzi halda təbliğat qururlar,
şu milletimizin tarihinde heç adam olmayıb, şəxsiyyət olmayıb. Bu en ziyanlı düşmən dəyər onunla sözleşməkdən başka bir şey değil. Günün bu vaxtında görürsən bunlar lazımdır. Xətayı nələşdirmək, nizamını nə bilim, farz çıxartmaq, özümüzü içərimizdə Səhət Furqun belə getdi, Babək elə getdi. Qardaşım, əhalının yeridir. Heydər Əliyev o sözləri deyə bilməyən adamlar birdən-birə meydanlara gəlir. Yəni biz mövcud vəziyyətdə resursumuz var, təcrübəli siyasətçilərimiz var. İdarə etmə təcrübəsi keçmiş yüzlərlə insanlarımız var, diridirlər. Özü də bu adamlar üzləri ağdır. Bu adamları istinad etmək lazımdır. Bu adamlar dövlət adamlarıdır. Bu adamlar Allahın bir vergisi kimi bir şeydir ki, bunlar keçdiyi məktəb, Məhəmməd Əmir Rəsulzadə yetişmə məktəbi, elə bilə məktəb deyil. O məktəbi dərk edən xoşbəxt adamlardır. Mən o məktəbin içində olanlardan biriyəm. Mən dürüstlüyüm, təmizliyim, ellə bağlı ayrı-ayrı qurumlarda çalışan vaxtı nəfsimin bir anda deməli məndən qabağa getməməsi mənim uğurlarımın təməlidir. Və biz uğur qazana bilərik. Ona görə uğur qazanmaq üçün ciddi fundamental dəyişikliklər, yəni bu mafiyadan, bu tör-tör kültürlərdən Azərbaycanın təmizlənməsi və demokratik keçid önəmlidir. O günləri biz özünü böyük iddialar sahibi sayan biri deyir ki, demokratiya biz keçə bilmərik. Bilirsiniz niyə görə? Kemaləddinin barmağı oradan uzanacaq, parlamenti tutar. Ondan sonra P12 buradan uzanacaq, prezident aparatı tutar. Xəstədir bu adam. O da ne eləməlik? Mafiyaların əməkdaşlıq eləməlik. Yox qardaşım, sənin o mafiyalarında Azərbaycanda at oynatması, altdan-altdan Azərbaycanın milli maraqlarını təhdid eləməsini önləməyin ən yaxşı yolu, ən ideal yolu millətin ruhunu önə çıxartmaq. Millət xat eləməz. Millət seçimində ləyəqətli, təmiz, dürüst insanlara səs verir. Millət çinçli kapitallar qorxur. Millət o kapitalları qorxub fikir verir. Hakimiyyətdə büdürüyən bir insan olanda Allah rəhmət eləsin demirlər. Lənət olsun deyirlər. Hamısı qırılsın deyirlər. Heç ki, sosial şəbəkəyə baxın. Bu adamlar bu qədər nifrət kazanırsa, onların kapitalı adam seçdirə bilməz. Biz demokratiya ona görə argument deyil ki, çəkilək və o neydi o aynəsini keçmiş, bir şahinin deyimi ilə desək, Heydər bərabərdir, yəni İlham bərabərdir dövlət. Xəstəlikdir bu. İlham birdən sabahları Allah eləməsin, fiziki mən həkiməm, Allah ürəyini tutdu, öldü. Öləndə dövlət köməldir. Kişinin oğlu buna xəstədir, təfəkkürdür, sırhırsız adama. Bu NKVD-nin vaxtı ilə sırdığı 37-ci ildən sonra yaşasın Stalin və hər şey Stalindir, dövlət Stalindir. 53-cü ildən sonra yoxa çıxdı. Niyə görə? Təməl düz deyildir. Bu şeylərin insanları çaşdırma olan. İlham Əliyev dövlət ola bilməz. İlham Əliyev dövlətdə vətəndaşdır. İlham Əliyev bugünləri prezident. O imzanı, o imzasını xeyrə işlətməyə başlamalıdır, ziyana işlətdir. Üç tərəfli gecə saatçı, gecə saatçı Putin'in verdiği konspekti ortaya qoyub və Azərbaycan ordusunun döyüş ruhunu sarsılıb, milli ruhu məyusluğa məruz qoyan sazişin müəllifidir. Mən onu itham edirəm və indiki zamanda da həmən belaların baş verməsində birbaşa nə fetonu, nə filanı qınamayacaq, birbaşa dövlət başçısı. İmzanı qoymuşsan, bu imzanın cavabını ver. Və artıq günləri ATƏT yeni formatda meydana gəlir. Rusiyanın, güya ki deyirlər, təqdim edirlər, Rusiyanın buna xəbəri yoxdur. Rusiyanın diktəsi ilə, Fransanın işbirliyi ilə erməni pərəslik hər ikisinin xislətindədir və artıq deməli ATƏT formatı dağılmayıb, yəni ona tam verilməyib rəsmi olaraq. Ona görə də yenidən diriltmə məsələ, əksinə Azərbaycan ATƏT-in ləğv olunması, ATƏT-in missiyasının sona verilməsi haqqında onu yaradan qurumlar qarşısında diplomatiyamız orada işləyir. Bu məsələni qaldırmalı və buna layiq olmalıdır. Sizə Muxan bəy, bayaq müsahibənin əvvəlində bir fikriniz diqqətimi çəkdi. Qeyd etdiniz ki, 5-ci kanunun rəhbərini zəifləşdirməkdə çətinlik çəkirlər. Konkret Azərbaycanda 5-ci kanunun rəhbəri var mı? Yəni ümumiyyətlə bu şeydir. Yəni əlbəttə, mən onu demişəm, 5-ci kanun ifşəyə. 5-ci kanunu prezident və atasından qalan qəsrət var, altında olan bütün sənədlər var. Kimlərdir bunlar? Şəbəkələr kimlərdir? Medal alanlar kimlərdir? Orden alanlar kimlərdir Rusiyada? Rusiya xidmətə görə orden alanlar və 360 məktəb açan kimlərdir? Bu siyahı var orada. Mən onu dedim, işləyənə bunları. Əgər Ramiz Mehdiyevin adını hallandırırdınız, özünüz də qocalar geçsin, cavanlar gəlsin, dediniz, onda da zayıf oldu, o tezisdə alt üst oldu, cavanlar daha beddam oldular. Ramiz Mehdiyev, elm ocağı. Əgər elm ocağısa, mən onu məsələ siyasi mərkəz bilirəm. Bizim akademiya, orada alimlər var, gözəl alimlər var, zillət çəkən
elmi işçiler var. Doğrudan da 300 manata, 250 manata elmi işçi olma olar mı? Şimdi o akademiye bu kadar rezil cümlesi. Akademik olanların əhəmiyyətli bir hissəsi siyasi qurumdur və bağlıdırlar. Bir hissəsi çıxmır. Həmən quruma, həmən kolonun rəhbəri kimi adı təqdim olunan Ramiz Mehdiyev rəhbəriyidir. Ramiz Mehdiyev rəhbəriyidir. Ramiz Mehdiyev məsuliyyəti müəyyən olmalıdır. Bu qədər döydü, söydü, sağdan, soldan bunu məsuliyyət müəyyən olmalıdır. Bu kimdir? Bu kimdir görəsən? Bu parlamenti saxtalaşdıran kimdir? Bu mexanizm kimdir? O gətirib orada deməli azı öz mənim dilimdə danışa bilməyən, ifadə edə bilməyən, parlamentarizm ənənələrini məhv edən o siyahını kim tərtib edir? Kim soxur onu ora? Bu hökumət nədən ibarətdir? Bu icra başçılarının beşin üçlü tutduğunuz bastınız içəri. Sonra nə olsun? Sonra nə olsun? Bana Allah mənə görün bu cəmiyyətin xeyri nə oldu? Ya bunu başlamışsan, başdan ayağa eləməlisən, mənbəyini göstərməlisən, Moskva ilə əməkdaşlıq edən, Tehranla əməkdaşlıq edən, Azərbaycanda casus şəbəkəsi budur. Bu prezidentin səlahiyyətindədir və millət onu dəstəkləyir. Milli təhlükəsizliyimizlə bağlı ola bilər ki, təhdidlər yarana bilər. Mənə elə gəlir ki, Azərbaycanda rəsmi qurumlarında bu günləri prezident desə ki, hökuməti buraxıram, millət alqışlayacaq. 100-100 alqışlayacaq. Heyfsizlənən olmayacaq. Hələ baş nazirin birdən adı mən unuturam. Ondan sonra bu parlamentin buraxılması məsələsini gündəmə gələndə inanırım ki, 8-də Şuşanın fəthi kimi insanlar küçələrə çıxacaq, küçələrə çıxmamışlayırlar. Bu icra başçılarını bir nəfərə qədər damlayalar içəri. İnsanlar qurban kəsərlər. Kim olur? Bu hökumət bundan ibarətdir. Buna görə də Azərbaycan prezidentsən, yəni səlahiyyətdə heç kim yoxdur. Hikmət Hacıyev deyil, ondan sonra Xarici İşlər Naziri deyil, MTN deyil. Bir dənə prezidentdir, səlahiyyətim var. Ya komanda elan eləyinə, dəstə-dəstə adamlar hərdən bir həftədə bir dəfə Şuşaya gedinə, göz yaşı tökdür, şairlərin Şuşa gəlsin, şeydir. O da öyle. Sən qaçını qaytaracaqsan geri. Sən milli təhlükəsizliyini təmin edirsən. Sən Dağlıq Qarabağda, Rusların işğal elədiyi Dağlıq Qarabağda Azərbaycan suveren hüquqlarını təmin edilməlisən. Xankəndində Azərbaycan bayrağını qaldırmaq sənin görəvindir. Xocalının deputatı hara eləyir. Xocalıya getməlidir. Getməlisən Xocalıya, qoysan həbs eləsinlər. Sən oranın deputatısan, yürü sənə səs veriblər. Sən ərazini bir ziyarət eləməlisən. 360-cı alay həmən orada deyilir. 360-cı, 36-cı diviziya. Faktik olaraq onun varisləri burada var. Ona görə də biz sağdan soldan baxanda düşmənimizi çox aydın bir formada, 44 günlük savaş və keçən müddət çox aydın bildik ki, Rusiyanın mahiyyəti nədir? Rusiya Türk millətinin təməkküzləşməsini və güclənməsini istəmir. Rusiya Azərbaycanın milli dövlət qurulmasını istəmir. İran müsəlman dövləti olduğunu elan eləsə də Xristiyanın himayədarlığı eləyir. Və Xristiyan dövləti olan, Türkün düşməni olan Rusiya ilə müttəfiqliyi eləyir. Azərbaycan xalqının, Azərbaycan türkünün belini qırmaq üçün əməkdaşlıq eləyir. Yəni biz bu düşməni də bilirik, bu düşməni də bilirik. Dostunuz da şu aynı bilir. Ona görə də əgər olmursa, prezidentin səlahiyyətindədir. Bizim bu günləri Laçında baş tutan xırda kontingentli, az kontingentli Pakistan, Türkiyə və Azərbaycan ordularının təlimləri təqdir olunur, amma eyni zamanda Türkiyənin sürətli şəkildə Azərbaycanda bazalarını yaratmaq çox önəmlidir. Şuşada konsulluğunu, elan olunan konsulluğun açılması bir ciddi hadisə olmalıdır. Diplomatlar ora yığılmalısa. Diplomatlar o konsulluğun açılmasına yığılmalısa. Səni biz belə götür, bir ora qoyulan bir paz ki var, ora qoyulan bir mina ki var, o Rusiyadır. Onun qabağını bir alternativini qoyursan. Bu alternativ Türkiyədir. Və Türkiyənin NATO-nun üzvü olaraq yox edir, qardaş dövlət olaraq. Həm də Azərbaycan Türkiyənin yanında olacaq. Yəni bizim kontingent, o dediyimiz baza deyirik, bazanın əhəmiyyətli hissəsi 70-80% kontingenti Azərbaycan əsgərləri olacaq. Yəni biz bunun üzərində çalışmalıyıq ki, bizim təhlükəsizliyimiz, milli təhlükəsizliyimiz, ərazi bütövlüyümüz təhdidlə üz-üzədir. Müəyyən pozitiv dəyişikliklər var, amma bu yetərli deyil və biz də hər gün zaman itiririk. Hər gün Azərbaycanın zaman kaybı o dediyimiz ki, minanın birdən partlaması Azərbaycanın ciddi şəkildə dövlətçiliyinin təhdidlə üzə qalmasına gətirib çıxara bilər. Zəlimxan bəy, bu günlərdə yəqin ki, diqqət etmişsiniz. İranın Xarici İşlər Nazirinin sözçüsü Səid Xətibzadə Xəzərdə
Türkiye ile Azerbaycan'ın birce hərbi təlim keçirmesine etiraz edibdi. Bunun yol verilmez olduğunu, Xəzər dənizinin statusu haqqında konvensiyaya zidd olduğunu bildirib. Sizce bu qanunsuzluğu mu Azerbaycan'la Türkiye'nin Xəzər'de birce hərbi təlim keçirmesi? Birinci, Xəzər'de Türkiye ile Azerbaycan hərbi təlim keçirir. Mən bilən, Laçın'da keçirilir. Keçirmelidirlər, ona karşı artıq bəli. Ve Azerbaycan suverenliyidir. Azerbaycan sektoral bölgede Azerbaycan yeri var. Bu arazi de keçirecekler onu. Bu benim suveren hüququma tehdittir. Bak görsen suveren hüququma bunu soxabilir. O bir dövlət olarak veya da siyasi komanda olarak far şovinizmin ortaya koyduğu konsepsiyaya uygun olarak Azerbaycan el kolunu açmasın konsepsiyasına əməl edin. Əməl edin. Ve o onun Türkiye ile Azerbaycan'ın bir olmasında qəti maraqlı deyil. Türkiye'nin buradan dışlanmasında maraqlıdır. Baxmayaraq ki, Müslüman dövlətleri, Müslüman təəssüf keçirik olmalıdır. Ve Azerbaycan'da Türk ruhunun kalkmasını engellemek için her şeyi edilir ve bunun özü de resmi kama hakimiyyete baskıdır ki benim haberim olmadan, benim razılığım olmadan bu şeyleri eləmək olmaz. Yok, gelip deyilir, başında daşa deyirler ona. Yani ki Azerbaycan'ın Türkiye ile istəyir dənizde olsun, istəyir burada olsun, istədiyi yerde olsun, ərazilərində, hətta Xankəndində, Xankəndə ətrafında, Xocalıda deməli, suveren ərazisi isə BMT tərəfindən tanınmış əraziləridir və təlimlər də keçirmək, əməliyyatlar da keçirmək, lazım olsa antiterror əməliyyatları keçirmək haqqı var, hüququ var. Ona görə ki, Azərbaycan işğal olunmuş ölkədir. Azərbaycan ziyan görmüş ölkədir. Azərbaycan tarixi mirası dağıdılmış ölkədir. Azərbaycan insanların əmlakları dağıdılmış və qaçqın sürgün olunmuş bir vəziyyətdədir. Azərbaycan ziyan çəkir, Ermənistan ziyan çəkmir burada. Və Azərbaycanın bu ziyanın üzərindən düzgün olmayan qətiyyətsiz siyasətimiz 80 milyonu çıxardan milli iradənin elə bir ki, bir xəyanət elədi. Gətirdi həmin onun adamlarını soxdu Bakı. Bu, Rus Kremlin xunasında hazırlanan əvvəlki ənənəvi konsepsiyada. Bu konsepsiyanı sürətləndirdi bizim indiki iqtidar. Və indiki iqtidarın qalmasının təməllərindən biri də daha çox İran və Rusiyanın milli iradəyə daş atmaları, milli inkişafa daş atmaları da hesablanan bir sığorta var. O sığorta, məsələn, mən ilgəc millətə xəyanətdir. İlham Əliyevin bu cür adamların, dünya dəyişir, sürətlə dəyişiklik gedir, daha böyük bir şeyin üzərində düşünməli. Milli barış, siyasi uzlaşma platformunun üzərində İstefanın üzerinde düşünmek veya da demokratik seçimin üzerinde düşünmek, bu iki yolun üzerinde düşünmek onun bu millet karşısında en büyük tarixi hizmetler olabilir. Zalqan Bey, bir meseleye de dikkatinizi çekmenizi istedim. Bugünlerde bilirsiniz ki, Təbibin sədri Ramin Bayramlı istifa verdi. Yani istifa desek buna, aslında vəzifesinden uzaqlaşdırıldı. Bundan öncə də bilirik ki, saxta Covid pasportunun satılmasıyla bağlı bir neçə həkimə cinayət açıldı, bir neçə poliklinikanın rəhbəri həbs olundu. Yəni, səhiyyədə kifayət qədər pozuntular var. Sosial şəbəkədə insanlar da səhiyyədən ciddi şəkildə narazılıq edirlər. Həkimlərə yaxınlaşanda onlardan rüşvət istədiklərini, yəni pulsuz heç bir xidmətin olmadığını deyirlər. Ümumiyyətlə, bu səhiyyə sistemində məmur özbaşınalığı, bu rüşvət, korrupsiya olduğu halda bu icbari tibbi sığortanın tətbiq olunmasının əhəmiyyəti nə idi? Siz bir həkim olaraq bu suala cavab verin, nazım başlayın. Mən həkim olaraq məsələ səhiyyənin iki durumuna ağrıyanlardan, acıyanlardan biriyəm. Sana zamanda çıxış edirəm, mövqe ifadə edirəm. Hətta bizim fikir verərsən, COVID-19'a karşı mübarizə üçün mütəxəssislərdən ibarət ciddi bir qrup yaradılmadı. Bürokratların əlində verildi. Hətta bizim partiyanın sədri Əli İnsanoğlu müraciət edir ki, mən o komissiyanın rəhbəri eləməyə və bütün lazım tədbirləri yüksək səviyyədə görməyə hazırım. Əslində, keçmiş səhiyyə naziridir, amma onu yəni, fikir vermədilər. Ümumiyyətlə, səhiyyə siyasi sistemin tərkibidir. Siyasi islahatları həvəskar olmayan iqtidar səhiyyənin bundan da acınacaqlı vəziyyətə düşməsi, xüsusilə dövlət səhiyyə müəssisələrinin acınacaqlı vəziyyətə düşməsində maraqlı olacaq. Fikir verin, 40 ilin tamam olur gələni bu işləməyini həkim olaraq. Mən təqribən 260 nə qədər
şey pensiya alacak. İndi fikir verir. Ve o kadar da maaş alır. Təqiqdən ona yaxın bir maaş alır. Ama kroz diplomum var, tecrübem var, falan var. Yani bu görəsən tibbi, bütün həkimlər aiddir bu. Birinci islahatın fəlsəfəsi tibb personalının sosial müdafiəsini qurmalısan ki, o xəstəlik sövdələşməsin. İkinci maddi texnik bazasını qurmalısan ki, o gələn vətəndaşa dövlətin hesabına atsa, bu pulsuz səhiyyətsə, onun xidmət eləsin. Dövlətin təchizatı var, yəni bu dövlət politikalarından gedir söhbət. Yəni, nə də deməli həkimlərin və tibb personalının sosial müdafiəsi var. Yəni bunlar təməl şərtdir. Ona görə də mənim məsələ təbii ki, alternativ, praktik olaraq səhiyyənin alternativ bir qurum yaradılması ilə böyük xatalardan biri hesab edirəm ki, baxsın. Yəni icbari dövlət tibbi sığortası vətəndaşa dövlətin xəzinəsindən halal haqq olaraq xəstəlikdən sığortalanmaq və xəstədirsə ondan onu deməli ağrısız müalicə elətdirmək imkanları tanıyan bir sistemdir. Ona görə tətbiq olunur. Və vətəndaşımız bundan bəhrələnə bilmir. Niyə görə? İkili struktur yaranır. Bu idarələr təbibin tabeliyindədir. O idarə səhin hazır təbibindədir. İkisi birbirlə dalaşır, boğuşur, nələr eləyir. Ortada inciyən yeni vətəndaşdır. İcbari dövlət sığortası üçün əlahiddə bir qurum yaradılmazdır. Səhiyyə Nazirliyi bir piramidadır. Səhiyyə Nazirliyinin tərkibində icbari dövlət tibbi sığortası ilə məşğul olan bir qurum yaradılır. Bitir məsələ. Ora dəvət edə bilərsən sən Maliyyə Nazirliyindən falanlar, mütəxəssislər falanlar bu iki qurum işləyə bilər ki, bunun o tərəfin bu tərəfinə həll edir. Gürcü, mən təklif eləmişəm, Gürcüstan modeli də var və Türkiyə modeli də var. Pilot layihələr eləməyin. Ayıbdır Azərbaycana. Və sən bu Azərbaycana ya milli iradə onda yerində olsaydı, Azərbaycanda test üsulunu qısa zamanda tətbiq eləyən və rüşvətin kökünü kəsən milli elçilik iqtidarının nümayəndəsiyəm. Demək bunu eləmək mümkündür də. Səhiyyədə də rüşvətin dediyimiz kimi, ciddi korrupsiyalar bu səviyyələrdə olmaz. Yani bir xəstəyə iynə vurur, tibb bahsı 5 manat cibinə basır. Bu da vətəndaşımız dəmin elə bir sistem var ki, borçlu qalmaq istəmir, başa düşürsəmir. Amma bu elə deyil, bu utanç gətirən bir şeylərdir. Bundan qurtarmaq üçün səhiyyədə islahatlar yuxarıdan bir piramida qurulmalı və bu tədbirdə ləğv olunmalı. Səhiyyə Nazirimiz strukturlar var ki, o qədər ön canlar var. Tabi ki, vahid tabi ki, olmalıdır. Pulsuz səhiyyə sualına cavab aydın tapılmalıdır. Bu pulsuz səhiyyə xidməti qalacaq mı? Qalacaqsa, dövlətin gücü buna çatacaq mı? Çatacaqsa, hansı kateqoriyə insanlar pulsuz səhiyyə xidməti ilə şamil olacaq? Yəni, bunlar olmalıdır. Bunları eləmək üçün böyük bir şey, sosial müdafiə nazirliyi var, bütün əhalinin siyasi var, xəstələrin hamısının çotu var, siyahları var, xroniki xəstələrin, ağır xəstələrin, onkoloji xəstələrin, ürək xəstələrin. Yəni, bu islahatı yuxarıdan aparmasan, bax, bu mənim qapımın qarşısı, bura peyvənd otağıdır, böyük zal. Burada bir də baxırsan, 500 adam yığılır. Hətta bəzi zalda çəkmişəm, video yox, elə ki, bir-birini söhüşdən tutmuş hər şeyə qədər. Elə bir Anarxiyədə, Somalidə, Harar bilmirəm. Somalidə belə şeylər yoxdur. Hər halda bunu təşkil eləmək üçün eşq lazımdır. Eşq eləyəsən ki, insanlar inciməsin. Bu qədər rayonda, bu qədər böyük, boş məhsələr var. Məktəblər var, bağçalar var, işləmədi, birbaşa distant təhsilidir. Bu qurlarda, mobil qrupları alanda çoxdan da biz bu rayonda şey qutarmışdır. Demək olar ki, peyvətləmən qutarmışdır. Amma bura xəstəlik mənbəyidir. Ya ona görə sözüm nəyə gəlir? Bu, Ramin istifa verdi, onun şəxsiyyəti ilə işim deyil. Ramin istifa verdi, əsaslandırıb atasının bir müsahibəsi oxudum ki, ağırdır, mən istəmirəm, mən sonra eləməli iqtam eləsinlər falan. Hər halda bunu eləyibsə, özü eləyibsə, bunu mən alqışlayıram ki, bu ağırlıq, bu təbliğat, bu presiklər var, buna dözə bilmədi. Dözə bilmədisə, deməli, yerinə bir başqasını qoymaq əvəzində təbii ləğv eləmək lazımdır. Səhiyyə Nazirində yeni struktur islahatları idarə etmədə bir fərqli yanaşma, yeni modellər tətbiq olunmalıdır. Bizim ümumiyyətlə baş hakimlər institutunu çox artıq bilirəm. Bu kollektiv qəyyumlar şurası olacaq, qəyyumlar şurasında rotasiya sistemi ilə nəzarət mexanizmi ortaya yığılacaq. Burada haqlar yığılır, falanlar yığılır. Yəni, burada satan da var, qovan da var, nələr eləyən də var. Yəni bu bir yavarçılıq eləyəcək bir vəziyyətdədir. İnsanlar var ki, hətta burada peyvəndi
vətəndaşa vurmurlar. O inanandı ki, bu vətəndaşa vursaq o rəis olar, bu yeri tökür, inan batıb çıxardınlar da var. Bunu satanlar da var. Hətta Türkiyəkin dövlətdə də elə bir şeylər cinayət üçün. Yəni bu bir nəfər, iki nəfər tutmaqla yoxdur ciddi şəkildə. Bax, bu sistem islahatları, idarə etmə islahatları, təfəkkür islahatları, yeniliyi, Azərbaycanda vəzifə qazanması səhiyyəmiz batmaqda davam edəcək. Çox sağ olun, Zəlim Han bəy, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm.